Herkəsə salam. Bugün manifestation prosesi haqqında danışırıq. Manifestation enerji levelında mövcud olan bir şeyin və yaxud da istəklərimizin desəm daha doğru olar, reallığa doğulmaq prosesidir. Yəni təzahürüdür. Manifestation prosesi elə bir prosesdir ki, sən bir şey əgər təsəvvür eləyə bilirsənsə, yəni bu enerji levelində artıq var. O bir söhbət var, əgər sən bir şey təsəvvür eləyə bilirsənsə, deməli o reallaşacaq məsələsi, reallaşa bilər söhbəti. Bu həqiqətən də düzgün söhbətdir. Və iş arasındadır ki, sən bir şey təsəvvür elədiyin zaman, əgər sənin o şeyə qarşı heç bir müqavimətin yoxdursa, rahatsansa ondan, onu hiss eləyə bilirsənsə, sanki olmuş kimi hiss eləyə bilirsənsə, çünki fikir verir, adətən biz hansı niyyətlərimizi, yəni istəklərimiz varsa, onlar adətən sanki olmuş. Məsələn, təzə ayaqqabı fikirləşirik, hansı hiss gəlir? Ayda sanki ayağımdadır. Düzdür, amma fikirləşmirsən ki, hə, mən fikirləşim ki, sanki ayağımdadır, sonra mən o təzə ayaqqabını ala bilim, belə düşünmürsən. Nəyisə düşünəndə, nə bilim, təzə maşını istəyəndə onun sevinci gəlir sənə və sevinç necə olur? Hə, mən maşının arxasında sürürəm, bu şəkildə olur. Və bu hisslər, işin sirri hisslərdə də ona görə də manifestation prosesində. Və o hisslər orada olanda artıq avtomatik olaraq o manifestation prosesi reallığa yetir. Yəni, enerji levelində mövcud olan bir şey, bir istək, bir arzu, bir niyyət reallığa doğulur. Və təbii ki, bunun üçün dediyim ki, müqavimət olmamalıdır. Və eyni zamanda şərait uyğun olmalıdır. Yəni, sənin hisslərin, hisslər, kompasın, kompasın sayəsində biləcəksən, hisslərin sayəsində biləcəksən ki, sən o şeyi həqiqətən istəyirsənmi, yoxsa yox. Sən o şeyi istəyirsən, amma hazırsan, yoxsa yox. Və yaxud da o şey sənə indimi gəlməlidir, yoxsa yox. Bax, bu proses onsuz da hər gün, hər gün təbii olaraq baş verir. Hər gün. Axırıncı dəfə məsələn özün-özünə fikirləş, nə istəmirsən və o gəlib sənə. Və bunun üçün heç bir plan zad qurmamışsan. Yəni şey kimi də oturub, hə, mən bunu manifest eləyim, filan şeyi istəyirəm, enerji ilə bunu manifest eləyim, yəni demədiyin, amma istəyib də mövcud olan axırıncı nə olub? Bir dənə bunu fikirləş. Okey, həmin anda o istədiyin şeyi necə istəmişdin? Nə bilim, bəlkə bir ayaqqabı istəmişdin, bəlkə bir, məsələn, fly yoga. Məsələn, sən bir fly yoga istəmişdin, düzdür? Və bu fly yoganı sən bunun üçün pul tapmalısan, bunun üçün yer tapmalısan və s. və s. Bir də görürsən ki, həmin fly yoganı, vav, sənə işdən verirlər. Hansı ki, yəni ağlarında heç bir, həqiqətən heç bir düşüncə yoxdur ki, sənə işdən belə bir bonus verəcəklər. Düzdür? Sən oturub bunu manifest edəm, oturub onun planını qurmamışdın ki, mən indi filan şeyi belə eləyəcəm, mən indi filan hissimi filan görə təsəvvür eləyəcəm. Vəsə, manifest eləyəcəm, o da başıma gələcək. Sən zaten manifest eləməyə çalışırsansa bir şeyi, təbii prosesdə deyilsən, natural yerdə deyilsən, ona görə də alınmır. Və çox çalışırsan buna görə və çox çalışdığın zaman ümumiyyətlə alınmır. Və manifestation prosesi elə bir proses deyil ki, yəni, sən normalda yemək yersən, düzdür, və yaxud da nə bilim, sən normalda ağciyərlərin işləyir. Sən ağciyərləri idarə eləmirsən, düşünmürsən ki, ayda, indi hava alacam, aha, getdi oksigen orada, nə bilim, kimlənsə birləşdi və hemoqlobin apardı onu harası, elə olmur axı. Və yaxud da o proses, yəni, sadəcə sən danışırsan və sən danışdığın zaman nəfəs alırsan və bu proses çox təbiidir. Bu proses necə təbiidirsə, manifestationın özü də o qədər təbiidir, təzahürün özü də o qədər təbiidir. Amma çox insan nə edir? Sıradan bir prosesə baxıb, yəni normalda bir şeyin necə alındığına baxır, etap-etap götürür, onu başlayır tətbiq eləməyə başqasına, başqa yerə. O da ki, onu da sonra da qalır ki, mən harada səhv elədim. Çünki zaten sən onu eləyirsən və bir şey sənə təbii gəlmirsə, deməli sənin ona qarşı müqavimətin var. Və bu dəqiqə həyatımızda manifest eləməyə çalışdığımız hər şey sevgilidən tutmuş maşına qədər, maşından tutmuş evə qədər, evdən tutmuş uşağa qədər hətta. İstəyirsən bir uşağın olsun və olmur. Həyatında bu dəqiqə nəyi manifest eləməyə bilinçli bir şəkildə çalışırsansa, deməli o şeyə qarşı müqavimətin var. Və zətən müqavimətin var deyə manifestationı əl atmışsan. Halbuki manifestation çox təbii bir prosesdir və başıva dəfələrlə gəlib, dəfələrlə. Və gəlir. Mən məsələn, bu hər hansı bir video yükləyirəm, aşağıdakı şərhlərə baxın, tam da vaxtında gəldi, tam da zamanında gəldi. Yəni, sən bir şey istəyirsən və həmin manifest olunur əslində. Ona görə dünya çox sehirli yerdir, amma biz dünyaya elə baxırıq ki, yox, yəni,
Ya, möcüzə kimi baxır. Qaməsində möcüzə, yəni hər an baş verir. Amma sən görə bilirsən onu, yox. Yox yəni. Manifestation qanunu hamı üçün keçərli olduğuna görə, yəni bütün kainat üçün keçərli olduğuna görə, bu o deməkdir ki, canlı və cansız aləmlərin hamısına keçərlidir və bunu kiçik uşaqdan tutmuş, nə bilim, pişik belə, yəni bu prosesin içindədir. Amma bir də var ki, sən manifestation prosesini nə vaxt üst tutursan, sənin həqiqətən nəyəsə qarşı müqavimətin olanda, bu proses təbii şəkildə getməyəndə, onda sən bunu suni şəkildə eləməyə çalışırsan. Suni şəkildə də deməzdim də, təbii şəkildə getməyəndə sən bu prosesi bir növ müəyyən rituallar eləməklə, şuraltdan cavablar almağa çalışmaqla, müəyyən nə bilim xüsusi hipnoza və yaxud da digər dalğalara, meditasiya dalğalarına girməklə sən bu müqaviməti açmağa çalışırsan. Əlbəttə həmin şeylər sənə kömək olur, amma normalda şuraltı elə bir şeydir ki, sən şuraltı ilə normalda mən burada oturmuşam, mən səninlə danışıram. Hazırda şuraltıma cavab versəm, avtomatik ilk o cavab gələcək. Və fikirləşmə ki, bu sadəcə mənim üçün keçərlidir, bu sənin üçün də keçərlidir, bu hamı üçün keçərlidir. Ona görə hipnoza, xüsusi meditasiya dalğalarını və s. ehtiyac yoxdur. Yəni, özünüzü allatma. Çünki həyat çox sadədir, hər şey çox sadədir. Biz özümüz onu mürəkkəbləşdiririk, çünki mürəkkəb olduğu zaman və biz onun öhdəsindən gəldiyimiz zaman, biz bir şey əldə elədiyimiz zaman onu dəyərli görürük və özümüzü dəyərli hiss edirik. Amma sən qəbul eləyəndə ki, hə, bunu qəbul eləmək çətindir, amma sən qəbul eləyəndə ki, həyat çox sadədir, hər şey çox sadədir, əminəm ki, mən bunu deyəndə sənin üçün də belə və müqavimət göstərən bir tərəf var, ona yaxşı bax. Yəni, uzun sözün qısası odur ki, bir şey alınmayanda sən manifestation prosesinə üst tutursan bunu yaratmaq üçün, amma iş orasındadır ki, səhv eləyirsən, səhv yerlərdən gelirsən. Heç olmasa eləyirsənsə, təbii yollarla elə. Zaten təbii yollarla eləsən və təbii axınla getsən, həyatın içindən onu eləməyə çalışsan, nəticə əldə eləyəcəksən, plus təbii olacaq. Amma suni eləməyə çalışsan, məsələn, həyatıma bir sevgili çəkdin deyək, düzdür? Hətta sən onu çəkdinsə belə, o sevgili sənlə qalmayacaq. Və yaxud da bir maşın aldın deyə, o maşında nəsə olacaq. Çünki sən onu suni şəkildə eləmişsən, mənimsəməmişsən, özününküləşdirməmişsən, təbii deyil. İndi məncə bu sualın cavabını tapdın ki, nəyə görə bəzi şeylər gəlir və gedir. Yenə gəldi psixologiyaya, yenə gəldi bu şuraltı açmaq, kodları açmaq falan misalına. Yəni, zaten mənim elədiyim iş də budur da, yəni şuraltı kodları açmaq, içimdəki istədiyim həyatı yaratmaq üçün olan müqaviməti açmaqdır. Həqiqətən də müqaviməti açmaq şuraltı kodları açmağına oxşuyur, oxşamır, yəni eyni prosesdir. Və sən şuraltı kodları açanda əslində müqaviməti açırsan və müqaviməti açanda o elə bil ki, selin qarşısındakı daşı götürəndə sel axır da öz yeri ilə, öz məcrası ilə, çay məsələn, düzdür. Yəni, müqaviməti də açmaq buna oxşuyur. Hə, sual versən ki, necə aça bilərəm? Bunun üçün mənim YouTube-da nə qədər videolarım var. Amma eyni zamanda manifestation prosesinə əgər bunu uyğun tətbiq eləmiş, uyğunlaşdırsaq və yaxud da tətbiq eləmiş olsaq əgər, özünə bu sual verə bilərsən ki, etap-etap gedək. Mən birinci nə istəyirəm? Birinci bunu bil. Və narahat olma, 1000-dən istəyin ola bilər, 1000000-dən istəyin ola bilər, istəklərin varsa, bunları doğrudan da yaşamaq niyyətindəsənsə, bu hətta sənin ömrünü uzadır. Və iş orasındadır ki, o istəklərdən birini seç, sırf çalışmaq üçün, hətta videonu söndürüb, daha doğrusu dayandırıb seçə bilərsən və düşün, nə istəyirsən, tam ki, bu stakanı istəyirsən. Bu istəklər fiziki mənəvi ola bilər, fiziki istəklər ola bilər, nə bilim, papaq istəyirəm, şalvar istəyirəm və yaxud da nə bilim, oyuncaq görmüşəm, onu istəyirəm və yaxud da ev istəyirəm, məsələn. Və mənəvi istəklər ola bilər ki, huzurlu hiss eləmək istəyirəm. Bəlkə jurnala baxırsan bu və orada görürsən huzurlu hiss eləyən bir üz və yaxud da çox gözəl gülən bir üz görürsən və istəyirsən eyni şey səndə olsun. Bu da mənəvi istəkdir, düzdür? Və yaxud da dəyərli hiss eləmək istəyirsən. Bu da mənəvi istəkdir. Bunu birinci konkretləşdir. Nə istədiyini konkretləşdir və sözə çevir. Demə ki, məsələn, mən bu xalçanın burada olmasını istəmirəm şəklində deyil də, mən bu otaqda belə bir xalça olmasını istəyirəm. Cümləni bu şəkildə qura bilərsən. Və ikinci proses olaraq özündən soruş ki, elə bil onu təsvir elədin, sənin artıq gözündə bir imic olacaq onun haqqında. Nə bilim, dəyərli hiss eləmək istəyirsənsə, bu elə bil ki, fiziki ehtiyacı aid olan, fiziki istəyə aid olan misal dedim. İndi mənəvi istəyə aid olan bir misal deyirəm. Tutalım ki, özü dəyərli hiss eləmək istəyirsənsə, özündən soruş ki, dəyərli hiss eləmək necə bir hissdir? Və özüvə icazə ver o hissləri keçirtməyə.
bu xalça burada olanda mən necə hiss eləyəcəm? Özünə icazə ver o hisslər keçirməyə. Çünki hisslərdən gəlib keçirsən, işin sirri hiss eləməkdədir. Və ikinci olaraq özünə sual ver ki, mənim bu cür hiss eləmək istəməyən bir tərəfim var və yaxud da bu şeyin baş verməyini istəməyən bir tərəfim var. Məsələn, özümü dəyərli hiss eləmək istəməyən bir tərəfim var və yaxud da bu xalçanın bura gəlib də gözəl görünməyini istəmədiyim bir tərəf var. Və bu sualı verəndə çox belə qəribə səslənir. Nəyə görə? Çünki adam öz-özünə baxır, deyir ki, yəni, necə yəni? Yəni, mən bu qədər çalışıram, əlbəttə ki, istəyirəm, mən 100%-imizə, 100%-im də bunu istəyir. Və müqavimət elə bir şeydir ki, xeyir istəmir. Xeyir istəmir. Çünki əgər istəsəydin, sən 100%-i onu istəsəydin, istəsəydin bunu günahlandırmaq mənasına qətiyyən demirəm, ha, yəni günahlandırmaq və qınamaq qətiyyən yox ki, deməli, sən istəmirsən də ona görə olmur məsələsi deyil. Sən bunu 100%-dən 70% istəyirsən və sən istəyivi gücləndirməklə bunu əldə eləyə bilməyəcəksən. Sən bunu o istəməyən tərəflə danışaraq əldə eləyə biləcəksən. Və buna görə də özünə sual ver ki, bayaq dediyim kimi, hansı tərəfin bunu istəmir? Və bu, sənin müqaviməti olan tərəfində ortalığa çıxacaq, əmin ol, və sənə izah eləyəcək ki, niyə istəmir. Və bunun üçün birinci ağlına gələn cavabı götür. Deyək ki, sən xaricə getmək istəyirsən, bunu manifest eləmək istəyirsən, məsələn, amma sənin və xaricə getmək üçün ölsən belə əmin ol, bunu bilirsən. İçində bir tərəf var ki, xaricə yaşamaq ümumiyyətlə istəmir. Çünki qorxur, çünki təzə şeyə başlamaq istəmir, çünki çəkinir, çünki min dənə səbəb ola bilər. O min dənə səbəbi sənə deyəcək. Üçüncü etapsa, bu bir video olduğuna görə və YouTube-da olduğuna görə və mənim qarşımda hazırda onlarla insan olduğuna görə mən durub hamıya təbii ki, individual deyə bilməyəcəm, amma ümumi olaraq belə bir şey deyə bilərəm ki, digər videolara bax və o tərəfdən danışmağa çal. O tərəfin istəyinə hörmət elə. Məsələn, əgər bir misal üzərində gedəcəm, dəyərli hiss eləmək istəməyən tərəfin varsa, sən özünü çox güclü bir şəkildə dəyərli hiss eləmək istəyirsən, amma o özünü dəyərli hiss eləmirsə və sən onu özünü öldürsən belə dəyərli hiss eləməyəcək, bunu biləsən. Onu məcbur eləmə və özünü aldatma ki, sən dəyərli hiss eləmək istəyirsən deyə. Sən onu məcbur eləmə ki, o da dəyərli hiss eləsin. Dəyərli hiss eləmək istəyirsənsə, nə bilim, 70% dəyərli hiss eləmək istəyirsənsə, dəyərli hiss elə yəni. Amma o 30% dəyərli hiss eləmək istəmirsə, çünki yəni məsələ, bu dəqiqə deyirəm, dəyərli hiss elə. Eləyə bilirsən, yox. Mən bu dəqiqə deyirəm, rahat ol. Ola bilirsən, yox. Özünü aldatma da. Nəyə görə özünü aldadırsan? Və nəinki özünü aldatma, onun özünü dəyərli hiss eləməməyinə hörmət elə birinci. Çünki sən hörmət eləmədiyin bir tərəfinlə, ümumiyyətlə hörmət eləmədiyin insanla, ümumiyyətlə, yəni, danışa bilmərsən. Çünki onun fikirlərini ciddi almayacaqsan. Ən yaxşı halda. Sən heç buna tab belə gətirə bilmirsən, hörmət eləmədiyin adamdan eyni stolda oturmarsan belə. Amma sən içindəki tərəfə və hörmət eləmirsən, onun özünü dəyərsiz hiss eləməyini hörmət eləmirsənsə, əmin ol, onun səbəbləri var. Sən necə, yəni sən ona bir növ baskı eləyirsən ki, özünü dəyərli hiss elə. İzah eləyə bildim. Ona görə birinci hörmətdir. Sən özünü dəyərsiz hiss elədiyin zaman, əgər dəyərsiz hiss eləyən tərəfə hörmət eləyirsənsə, sən ona qıraqdan baxa bilirsən. Sən öz vəziyyətini qıraqdan görə bilirsən, içinə girmirsən hadisənin. Sən görürsən ki, aha, mən özümü hazırda dəyərsiz hiss eləyirəm, mənim bir tərəfim var ki, o özünü dəyərsiz hiss eləyir. Çünki filan şey oldu. Və o onda filan şey tətiklədi, heç o filan şeyləri bilməsən belə olar. O özünü hazırda dəyərsiz hiss eləyir. Avtomatik sən özünü ondan ayıra bilirsən və sən ona hörmət elədiyin zaman sən ona baxırsan. Və sən onda əslində fərqində olanda görürsən ki, sənin kontrolun onda deyil. Və sən onda ona kömək eləyə bilirsən. Amma çox hallarda biz özümüzü müqavimətimiz olan tərəflə tanımlayırıq. Bütünlüklə 100% odur. Amma deyil axı. Və sən mənə elə davranma ki, mənim kontrolum ancaq onda, sən kontrolun onda falan deyil. Çox güclüdür, yes. Amma sənin fərqindəliyin olanda və sən onu görə biləndə, onun gücü özünə olur yəni. Sözün yaxşı mənasında, ha, yəni onu məhv eləmək mənasında qətiyyən yox. İçimizdəki tərəflərin ümumiyyətlə mübarizə aparmaq lazım deyil. Nəinki mübarizə aparmaq lazım deyil, qucaqlamaq lazımdır. İnsanların həyatında çox durumlar olur ki,
emosional travmamızdan və yaxud da dəyərsizlik hissimizdən və yaxud da hər nə çox güclü bir bağımız var, özümüzü ayıra bilmirik. Amma iş orasındadır ki, what if mən sizə desəm ki, bu sənin sadəcə bir tərəfindir, bu sən deyilsən. İçimdə bir tərəf var, özünü dəyərsiz hiss eləyir. Mən özümü dəyərsiz hiss eləyirəm şəklində danışma. İçimdə bir tərəf var, özünü dəyərsiz hiss eləyir. Aha, içimdə başqa bir tərəf var, özünü dəyərli hiss eləmək istəyir. Çünki özünü dəyərli hiss eləməyə layiq görür. Bu, dəyərsiz hiss eləyən 95%-dir, bu da 5%-dir. Və yaxud da bu 99%-dir, bu 1%-dir. İnan mənə, inan mənə. Bu 1% belə kömək olur sənin özünü ayırmağına. Sən prosta başa düşməlisən ki, sən özünü dəyərli hiss eləməyən və dəyərli hiss eləmək istəyən tərəfin səndən ayrıdır. Və ondan sonra həmin o müqaviməti, aha, dəyərsiz hiss eləyirsən və niyə o şuuraltı kodlar açaraq gedə bilirsən ki, şuuraltı kodlar açmaq üçün də mən müxtəlif videolarımı danışmışam. YouTube kanalındakı videoları izləyin. İnsan özü-özündən öyrənir, onu başa düşmüşəm. Adi, məsələn, yoga hərəkətləri heyvanların hərəkətlərinə oxşayır. Məsələn, adi mənim pişiyim, yəni cat-cow pozasını pişik eləyir və biz onu yogada gedib eləyirik. Yəni, və sən özüvə baxıb öyrənə bilərsin. Özüvə sual ver ki, məsələn, yadıva sal ki, nə baş vermişdi ki, sən onu istədin və o heç bir sən çaba sərf eləmədin, o sənə gəldi. Və onu yaz. Həmin anda necə hiss eləyirdi, nə baş vermişdi, necə oldu? Çünki onun, yəni, mən nə qədər desəm də ki, təbii bir proses. Bunun bir mexanizması var və mən onu jurnal formasına çıxartdırmaq niyyətinə gəldim. Hətta bu videodan ağlıma gəldi, yəni. Addım-addım o prosesləri izah eləmək və suallarını yazmaq və çalışmalar, praktiki çalışmalarla təbii ki də. Mən o jurnalı çıxardana qədər siz özünüzdən öyrənə bilərsiniz. Dediyim kimi, yazın nə baş vermişdi və indiki dövrünə müqayisə eləyin və görün nə fərqlidir. Onu... Məncə, bu yoldan daha yaxşı öyrənmək olar indiki şəraitdə. İnsanlar o qədər, yəni insanlar ya sehrə ümumiyyətlə inanırlar, ya da ümumiyyətlə inanmırlar. Amma məsələ balansdadır. Bu da nə deməkdir? Məsələn, mən sağlam olmaq istəyirəm, düzdür. Şəxsən mən bunu Leyla olaraq danışıram, şəxsi həyatımdan, heç psixoloq kimi də yoxdur, yəni sırf Leyla olaraq. Məsələn, mən sağlam olmaq istəyirdim, çünki mən belimdə şey hiss eləyirdim, kürək əzələlərimdə nəsə boşluq var idi. Hətta mən Türkiyədə yaşayanda, həkimə gedəndə mən demişdi ki, sənin belində qrija var və mən inanmırdım qrija olduğuna. Həqiqətən də şeydən, o aparatdan keçdim və göründü ki, doğrudan da mən onurğamda problem yoxdur, sadəcə kənarlarındakı o əzələlər zəifdir. Və bu da psixoloji olaraq o mənadadır ki, mən özümü həyatda dəstəklənmiş hiss eləmirəm. Tamam, bunu psixoloji olaraq bildim. Və eyni zamanda fiziki problem var ortalıqda. Mən oturub xəstəlik tutalım ki, bu xəstəlik sayılarsa əgər və yaxud da xəstəlik deməyin vəziyyət deyək. Biri var, mən oturub onu manifest edirəm ki, mənim kürəyim çox əladır, əzələlər çox qəşəng işləyir və s. və s. və s. durduq yerə. Bir də var ki, mən neynədim? Mən dedim, okey, mən neynəyə bilərəm? Və dedi ki, bunun ən yaxşı çarəsi üzməkdir. Və mən dedim, okey, halbuki mən o vaxtda üzməyi bilmirdim belə. Mən neynədim? Bunun üzərində psixoloji çalışdım, fiziki çalışdım və manifestation şəklində çalışdım. Bu da necə baş verdi? Mən fiziki level, çünki sən insansan. Sən həm ruhdan ibarətsən, həm də bədəndən ibarətsən. Özünü aldatmağa çalışma yəni. Nə bilim, sən indi nə qədər belə və hər şey dünyada mövcuddur. Yəni, elə bir level-a gələ bilərsən ki, McDonald's yiyə bilərsən və bu sənə təsir eləməyə bilər. İzah eləyə bildim. Hətta belə bir level-lar belə var. Necə ki, nə bilim, bir normalda soyuq olanda bizə nə deyirlər? Soyuq olar, xəstələnərsən. Amma adın bu dəqiq yadımda deyil, heç vaxt adlar dəqiq yadımda qalmır. Bir kişi var, shortiklə Everestdə haramı qalxıb, belə qarlı olan yerə qalxıb. Yəni, insanın limitləri sonsuzdur, yoxdur. İnsan limiti deyən bir şey yoxdur, insan limitsizdir. Varlıq olaraq çox limitsizdir, amma baxar ki, biz hansı səviyyədəyik. Məsələn, mən o level-da deyildim ki, mən oturacam, təsəvvür eləyəcəm və mənim belim yaxşı bir səviyyə gələcək. Yox, yəni, real bax məsələyə. Mən o level-da deyiləm. O level-da olanlar varmı? Bəlkə də. O da var. Bəlkə də var. Amma çox hallarda biz çoxumuz o level-da ola bilmirik, çünki heç birimiz əslində psixoloji olaraq tam sağlam deyilik. Bunu etiraf eləmək çətindir, amma belədir. Və bu normaldır. Psixoloji olaraq çatışmamazlıqlarımızın olmağı çox normaldır. Çünki biz istəmədiyimiz şeylərdən gəlirik. İndiki həyatımızın hamısı istəmədiyimiz şeylərə borçluyuq. Yəni, çünki istəmədiyin şəraitin içində olanda nəyi istədiyini dəqiq bilirsən. Yəni, sən müsbət mənfidən ibarəsin, ağlan qardan ibarəsin və ağlan qara birlikdə sənsən.
Və burdan yola çıxaraq da mən o level-da deyildim. Ona görə mən getdim üzgüçülüyə. Hətta üzməyi öyrəndim. Sağ olsun Metin hocam. Təşəkkür edirəm. Yəni he was amazing. Yəni o qədər qəşəng idi. Çünki Azərbaycanda gəlib üzgüçülüyü görəndən sonra, yəni üzməyi necə öyrədilər? I was like bu nədir də yəni. Amma çünki orada çox yaxşı idi. O suya girirdi, konkret hərəkətlərini öyrədirdi, amma burada elə deyil. Bu bir, fiziki level-da bunu elədim. Keçdim psixolojiyaya. Çünki bütün xəstəliklər, bütün situasiyalar bədəndə olan psixologiyadan qaynaqlanır. Və keçdim psixologiyaya, aha, nə qaynaqlanır? Həyata dəstəklənmiş hiss eləmirəm. Niyə belədir? İş uğradı kodumu açdım orada. Bunu da həll elədim. Sən onu zaten müqavimətdir. Manifestation da bunun içində daxil. Like, bu manifestation içində daxildir. Mən oturub manifest eləmək istəyirəm. Manifest eləmək nə deməkdir? İstəyimin təzahür olunması real dünyaya. İstəyim nə idi? Bel əzələlərim sağlam olsun. Düzdür? Mən bunu manifest eləmək istəyirəm. Bunun üçün fiziki nə lazımsa elədim, əlimdən gələni. Və müqavimətimi açdım. Çünki əslində mən həyatda dəstəklənmiş hiss eləmirəm deyə kürək əzələlərim zəifdir, onu həll elədim. Və normalda tutalım ki, 6 aya gedəcəyim yolculuq 2 aya getdim. Məsələn deyirəm. İzah eləyə bildim, qısaldı, çox qısaldı. Amma oturum orada təsəvvür eləməklə alınardımı? Yox, o level-da deyiləm. Olmaq da istəyərdim mi? Açığı yox. Onda yaşamağın bir mənası yoxdur, düzdür. Yəni, hər şey balansdır. İndiki şəraitdə mən idmanı həyat tərzimə keçirtmişəm. Mən hər gün, yəni bir gün fly yoga, bir gün işte pilates və s. və s. İndiki şəraitdə bu var və üstəlik psixologiyanı həll eləmişəm. Və indi ona görə idman eləmirəm ki, kürək əzələlərim sağlam olsun. İndi ona görə idman eləyirəm ki, mən bunu sevirəm. Ümid edirəm ki, prosesi tam izah eləyə bildim necədir məsələ. Mən həyatımı dəyişdirmişəm. Mən hardan hara gəlmişəm. Amma manifest, yəni yıxıla dura, öyrənə-öyrənə. Yəni, bəzən olub ki, nə bilim, ağzım qanayıb yıxılmaqdan, amma öyrənmişəm ki, aha, deməli, orada belə yermək lazımdır. Mən çox qəribədir, lap əvvəldən bilirdim ki, bilmirəm necə, amma necəsə bilirdim ki, həyatın bir yaşamaq mexanizması var, bir yaşamağın qaydası var, yəni bu belə olmaz, bu mütləq bir qaydası var. Və sən onun o damarın tutan da, yəni, biləndə necə yaşayırsan, mexanizmanı biləndə, sən çox rahat yarada bilirsən çox şeyi. Və bugün mən burada istədiyim reallıqdayam. Və məsələn, mən YouTube-da falan istədiyim sayda izləyicim var. Məsələn, normalda 100 minlərin izləyicim olmağını tutam ki, heç istəmirəm belə hazır ki vəziyyətdə. Bəlkə də elə vaxt olacaq ki, mən istəyəcəm, amma mən bu dəqiqə bunu istəmirəm. Əsası odur ki, özümdən çox dürüstəm. Nədirsə odur, məsələn, nəfsimə yenik düşmürəm. İndi hər məsələdə yox təbii ki, bunu da inkişaf eləyirəm. Məsələn, adi YouTube-da da deyək, YouTube misal çəkirəm. Tutam YouTube-da kim istəməz ki, 1 milyon views olsun, düzdür? Amma məndə bilsə necədir? Özümü tanıyıram, mən bu dəqiqə bilirəm ki, mən bu dəqiqə 1 milyon views istəmirəm. Mən bu dəqiqə 10 min views istəyirəm. Tutam ki, nə bilim, 1000, 2000 views istəyirəm və 10 min subscriber, like, abunəçi istəyirəm. Və həqiqətən necə istəyirəmsə elədir, özümə yalan danışmıram. Və nəfsə getmirəm ki, ayda, filan şey olsun, bəhmən şey olsun. Mən bu dəqiqə maşın sürürəmsə, məsələn, istəmirəm şey sürürəm, nə deyirlər onu, nə bilim, Ferrari sürmək istəmirəm bu dəqiqə. Hani Ferrari sürmək istəyən duruma gələrəmmi? Ola bilər. Və onda da əminəm ki, Ferrari olacaq. Mənim üçün mümkünsüz heç nə yoxdur. Amma özümdən dürüstəm. Və məncə manifestationın bir nömrəli kuralı odur ki, özündən dürüstsən. Çünki insanlar şey deyirlər, hə, yəni bu dəqiqə manifest eləyim, mən filan şey istəyirəm, villa istəyirəm və yaxud nə bilim, çox-çox huzurlu hiss eləmək istəyirəm. Yəni, iş orasındadır ki, bunların hamısını əldə eləyə bilərsən, əldə eləyirsən, eləyirsən də. Yəni, mən özümün gəldiyim yeri bilirəm çünki. Və bundan sonra da nəfsimlə deyil də, həqiqətən ürəyimlə hara getmək istəyəcəmsə, gedəcəm yəni. Həyatın izni ilə, necə deyərlər, yaradanın izni ilə, o nə, necə məsləhət görürsə və biz bir yerdə, yəni o, what is meant to be var, yəni nə olmalısa o olacaq və olur da. Amma dediyim kimi, çox əvvəllərdən bilirdim ki, həyatın bir mexanizması var və sən onu biləndə çox rahat olur və ondan sonra, yəni, indi bunlar isə danışıram və fikir verim sizə mexanizmalardan danışıram.
müəyyən hisslər cədvəli yaradıram, çünki hisslərinizi çox yaxşı bilməlisiniz. Vərdiş posteri yaradıram, çünki konkret mexanizm var ki, hansı ki YouTube videosunda o posterin özünün hansı ki şeydə deyil, ancaq alanlar bilir o videonu. O videonu yaradıram. Səhər vərəqləri yaradıram, ehtiyacı var yaradıram və o da bir mexanizmadır. Yəni, sənin öz mexanizmayla tanış olmaq üçün hər şey eləyirəm və bu manifestation əslində mənim çox-çox illər əvvəl indi yadıma düşdü ki, mən belə bir şey yaratmaq istəyirdim. Və indi o yadıma düşür. Yəni, sadəcə mexanizmadır. Yəni, mənim həyatımda bugünə gəlməkdə buna borçluyam. Amma mən bunu, yenə deyirəm, yıxıla dura eləmişəm və öyrənə-öyrənə gəlmişəm və necə ki, hamımız bunu eləyirik. Təbii şəkildə istifadə olunmaq şərti ilə, çünki sadəcə və sadəcə təbii şəkildə istifadə olunanda təbii olur və yaxşı olur. Bu mexanizmaları öyrədirəm, öyrənmişəm, öyrədirəm və bacardığım qədər də öyrədəcəm. Belə, ümid edirəm ki, ətraflı cavab verdim bütün suallara. Əgər xüsusi, yəni öz suallarınız varsa, bunu şərh bölməsinə qeyd eləyərsiniz. O sualları yığıb bəlkə yenidən bir bu mövzuda video çəkiliş eləyərik. Manifestation jurnalı mütləq olacaq. Bu, həyatın mexanizmasını öyrədən kitab, hətta kitab ola bilər bu. Hələlik bu qədər. Özünüzə yaxşı baxın. Gözəl həyatlar.